Deməli, keçən dərsimiz fərqi nə idi? Əmək haqqı olmalıydı, əmək haqqı Vəzifədə idi. əmək haqqının ödənilməsi. Ha? Bəli. Bu əmək haqqının ödənilməsi vəzifədə neçə yolla, neçə üsulla həyata keçirilir? Müəllim, deyim də, bu bir iki üsullar idi. Ay sağ ol. İki üsul. Prosto adları yadımdan çıxdı deyəcəm yenə də. Biri ışığınla başlayırdı məsələn. Şəhmət Neyle? muziydi, nə idi bir şeydi. Sen indi mağazada işləyirsən. Əmək haqqını hansı üsulla, hansı yolla alırsan, hansı üsul tətbiq edirsən? Əmək haqqını müəllim. Hə, biri var aylıq olur, maaş kimi. Bir de var, necə deyim size. Günlük ola bilər. Ben elə demiştim aylık günlük. Ben ne Siz demiştim? mesela, siz iki tane ad dediniz. Ay sonra. Şey, onun adı yazından çıktı. Biri Şırnan başlıyordu ama mesela neydi? Şuradan Bilmem başlamadım. yazmak. Birini diyeyim, ikincisini de sen de. İşamuz emeği hakkı. Sonra. Her şey mi? Mesela o birisi neydi? O bir tane yazmam. İşamuz emeği hakkı ve vaktamuz emeği hakkı. Ha, vaktimiz. Onların özü neçə hissəyə ayrılırdı? Oxumamısan Fərdi? Dersi müəllim yok okumamış. Bəs bir həftə keçib dərsin üstündən niyə hazırlaşmamısan? Müəllim. Bəs bir həftə keçib dərsin üstündən niyə hazırlaşmamısan? Mən müəllim, məsələ okumadım, bilmiyorum niye. İşamız əmək haqqı dedik. Orada nə tətbiq olunurdu? Tarif dərəcələri. Düzdür. Və Bəli. mükafatlandırma sistemi. Eyni şəkildə bak gələn dəfə. Bu mövzulardan sizdə kolloqum olacaq. Bugünkü dərsi də mən mühazirəni keçirəm. Məsələn, istehsal xərcləri. Gələn dəfə sizdən hər iki mövzu haqqında kolloqum olacaq və hər iki mövzudan sizə suallar verəcəyim. Yaxşı? Yaxşı mən. Ha? Fərdə aydın oldu sənə də. Yusufə də aydın oldu. Bax, məhsənin istehsal xərclərindən bizim bugünkü gündə mühazirəmizdir. Dərsi seminarı bu gün oxumamışsınız. Diqqətlə qulaq asın. Yəni, aydın olmayan bir nəsə olarsa dərhal sual ver. Məhsənin istehsal xərcləri deyəndə nə başa düşülür? Məhsənin istehsalına çəkilən məsləhətlər, məhsənin fəaliyyət, məhsənin tam şəkildə istehsal etdiyi və satış üçün çəkdiyi xərclər onun istehsal xərcləri kimi anlanır və bu kifayət qədər üç əsas səmtə həyata keçirilir. Yəni, üç əsas növə aiddir. Birincisi, nədir? Məhsul istehsal xərcləri ilk növbədə onun istehsalı ilə bağlı olan xərclərdir və istehsal ilə bağlı olan xərclər və satışı üçün olan xərclər onun birinci istehsal xərcləri növü kimi tanımlanır. Yəni, biz müəssisənin fəaliyyəti ilə ilk mövzulara tanış olanda qeyd etmədik ki, müəssisə çox zaman istehsal etdiyi məhsulu özü öz mağazasında sata bilir, satma imkanı var. Yəni, istehsal etdiyi məhsul artıq müəssisədən müəyyən hissəsi kənara keçsə də, ticarət mərkəzində
ticaret adetlerine geçse de, ama müəyyən hissesi onun xüsusiləşmiş mağazasında, yəni öz xüsusiləşmiş mağazasında bu nöqteyi nəzərdən tutuyoruz ki, müəssisənin istehsal prosesi və müəssisənin satışı üçün istehsal etdiyi məhsul üçün çəkilən xərclər onun birinci növ xərclər. İkinci növ xərclər hansılardır və buna aid? Məsələn, müəyyən dövr fəaliyyət göstərdikdən sonra əlbəttə burada işlər istehsal vasitələrinin yeniləşməsi, istehsal vasitələrinin genişləndirilməsi prosesi önə çəkilir, plana çəkilir. Bu zaman müəssisə artıq texnika, texnologiyanın alınması, yeni avadanlıqların, məsələn, yeni avadanlıqlarla təhsil edilməsi prosesinə daha çox diqqət edir ki, bu həm məhsul istehsalına məsələnin kifayət qədər daha keyfiyyətli məhsul istehsalına məhsulun miqdarının artmasına səbəb olan əsas şərtlərdən biridir ki, burada da müəssisə artıq həmən istehsal prosesinin təzələnməsinə nail olur ki, bu müəssisədən kifayət qədər istehsalı çəkilən xərclərin artmasını təsdiqləyir. Ona görə ikinci növ kimi biz qeyd edirik ki, müəssisənin istehsal xərclərinə həmən istehsalın təzələnməsi, onun modernləşdirilməsi, orada müəyyən dəyişikliklərin aparılması, genişləndirilməsi prosesi bütün bu xərclər gəlib onun istehsal xərclərini təşkil edir. Nəzərə alsaq ki, müəssisə istehsala başladığı zaman bir məhsul istehsal edilsə, onun fəaliyyəti zamanı, yəni fəaliyyət genişləndikcə artıq müəssisə ikinci, üçüncü, dördüncü növ məhsul istehsalını həyata keçirə bilir. Bu, əlbəttə, müəssisədən nə tələb edir? İlk növbədə müəssisənin istehsal gücünün artmasını tələb edir. Yəni, onun istehsalının genişlənməsini tələb edir. Onun istehsalının genişlənməsini tələb edir. Və burada kifayət qədər istehsala çəkilən xərclər müəssisənin həmən istehsala yönəlmiş xərclərdən faiz nisbəti daha da genişlənir. Üçüncü növ istehsal xərclərinə dedikdə isə burada birbaşa istehsalda iştirak etməyən sahələrə müəssisə tərəfindən çəkilən xərclərdir ki, hansı ki, o əlbəttə istehsal prosesinin genişlənməsi, istehsal prosesinin genişlənməsində əmək vasitələrinin kifayət qədər daha səmərəli istifadə etməsində imkan edilir. Bunlar nədir? Bunlar məhsənin sosial mədəni, məhsənin mənzil məişət sahəsində çəkilən xərclər. Düz deyildi, bu xərclər əlbəttə ki, məhsənin fəaliyyət zamanı müəyyən ayrımalar baş verir və bu ayrımalar nəticəsində müəssisənin əvvəlcədən planlaşdırdığı və nəzərdə tutduğu faiz nisbətində istehsal xərclərinə aid olmaqla həmin sahələrə bölüşdürülən mənfəətdən bölmələrə ayrılan və bölüşdürülən faiz nisbəti kimi nəzərə və müəssisənin istehsal etdiyi məhsulun maya dəyərində birbaşa iştirak etməsə də, amma sonda həmən müəssisənin istehsal prosesini çəkilən xərclərə şamil edir. İstehsala çəkilən xərclər özləri də iki tipə var. Yəni, biz deyirik ki, müəssisənin sabit müəssisənin dəyişən xərcləri. Sabit xərclər deyəndə biz nəyi başa düşürük və sabit xərclər ümumi xərclərin neçə faizini təşkil edir?
bu arədə də bir qeyd eləyək. Çünki sabit xərclə müəssisənin kifayət qədər böyük xərclərin böyük hissəsini təşkil edir. Bu sabit xərclər nədir? Sabit xərclər ilk növbədə əsas fonlara sərf edilən xərclər. Binalara, qurğulara, avadanlıqlara, xammallara ayrılan, sərf edilən xərclər sabit xərclər. Bunlar müəssisənin xərclərinin böyük bir hissəsini nəyini təşkil edilmiş. Bəs dəyişən xərclər nədir? Dəyişən xərclərə nədə ayrılır və dəyişən xərclər müəssisənin ümumi xərclərinin neçə faizini təşkil edir. Ümumiyyətlə, dəyişən xərclər əsas etibarilə eyni istehsalın gücündən asılı olaraq istehsal zamanı yanacaq enerji resurslarına sərf edilən xərclərdir. Kommunal xərclər. Və ezamiyyə xərclər. Hansı ki, bunlar müəssisələrdə kifayət qədər dəyişən xərclər hesab edilir və bunlar müəssisənin əsas istehsal sahəsində bir daha deyək əsas xərclər kimi olmasa da bunlar istehsal prosesində köməkçi bir rol oynayır, amma bununla əlaqədə olaraq istehsal prosesində birbaşa iştirak etməsə də dolayı yolda yeni iştirak edir. Bu istehsala çəkilən xərclər əsas xərclər. Və istehsala çəkilən xərclər sözsüz ki, var müəyyən dərəcədə müəssisənin məhsul istehsalını asıl olaraq nə olur? Dəyişmiş olur. Aydın olur. Benim